Salam əziz dostlar, mən Vəfa Riyaziyyat müəlliməsiyəm, Elmafa YouTube kanalımıza xoş gəlmişsiniz. Bilən dostlarımız varsa və bilməyənlər üçün də deyim, Gənclər Dəstək İctimai Birliyinin təşəbbüsü və dəstəyi ilə Öyrənməyə Öyrənək adlı layihəsinin bir hissəsi olaraq biz Elmafa YouTube kanal rəhbərliyi tərəfindən 9-cu sinif buraxılış imtahanlarına hazırlaşan şagirdlərimiz üçün riyaziyyat fənni üzrə köməkli video dərsləri paylaşırıq və əgər siz də imtahanda uğur qazanmaq istəyirsinizsə, bizim və əvvəlki videolarımızı izləməmişsinizsə, o videoları da izləyin və ilk videodan başlayaraq bütün dərslikləri izləyin və öyrənin. Bilirsiniz ki, bundan öncəki videomda izləyən dostlarımız, daim izləyən dostlarımız varsa, biz adi kəsirlər. Mən adi kəsirlər bölməsi haqqında sizə dərslər vermişdim, testləri vermişdim, tapşırmışdım ki, AV1 variantı üzrə videoda izlədiyiniz müddətdə bu tapşırıqları həll edəsiniz. Gələn videomda isə mən sizə həllərini verəcəkdim. İndi isə gəlin bu dərslərin həllini mən sizə izah edim. Adi kəsirlər bölməsi. Bundan öncə natural ədədlər bölməsi haqqında məlumat vermişdim. İkinci bölməmiz isə adi kəsirlər bölməsidir. Sualları göstərmişdim və Instagram hesabından paylaşmışdım. Əgər əlində olmayan dostlarımız varsa, onsuz da sualları oxuyacam. Yenə də əgər şəkil variantında görmək istəyən və özü həll etmək istəyən dostlarımız olarsa, mən bu şəkilləri Instagram hesabından və bundan öncəki videomda sual olaraq oxumuşdum. Gəlin başlayaq. Adi kəsirlər bölməsinin A variantı. Burada bizə standartlar verilib ki, məxrəcləri eyni olun. Bu, 5-ci sinif üzrədir. Siz də əgər 9-cu sinifdə oxuyursunuz, adi kəsirlər bölməsini tam olaraq bilməlisiniz. Bundan sonraki siniflərdə, 6-cı sinifdə də bu bölməyə yer verilir. O bölmə 6-cı sinifdə həll etdikdə isə bu bölmə sizə tam şəkildə aydın olacaq. Məxrəcləri eyni olan kəsirləri və qarşıq ədədləri toplayır, çıxır, onu kəsirlər üzərində hesab əməllərini yerinə yetirir. Ədədin hissəsini və faizini tapır, toplanmış məlumatları müəyyən xüsusiyyətlərinə görə sistemləşdirir, cədvəl və diaqramlar şəklində təqdim edir. Mən düşünürəm ki, 9-cu sinifdə oxuyan şagirdlərin 70% bunları yəni normal şəkildə bilir. Ancaq digər 30% əgər bilməyən şagirdlərimiz varsa, mən bunları sual üstündə izah edəcəm. Əgər izah olmayan, yəni nə isə, hansı bölmənisə, yaxud da hansısa hissənisə başa düşməmişsinizsə, mən bu 5-ci sinifin axırında siz hər videonun altında rəylərdə yazın. Mən hansı sualı başa düşməmişsinizsə, mən 5-ci sinifin axırında o suallara uyğun əlavə 1-2 sualda tətbiq edərək o mövzuları, yəni sizə izah etməyə çalışacağam. Yəni hər sinif testinin axırında buna 20-25 dəqiqəlik video ayıracağam. Gəlin başlayaq. İlk sualımız bu şəkildədir. Deyir ki, adi kəsirdə kəsir xətti bölmə kimi başa düşülərsə, onda aşağıdakılardan hansı doğrudur? Gəlin onu sizə izah edim. Tutaq ki, belə bir kəsrimiz verilib, B-də A kəsr deyək, məsələn. Bunu sizə izah edim. Bu kəsr xətti həm də bölmə məli daşır. A bölünsün B. Bu qayda. Bilirsiniz ki, bölmədə bölünən, bölən, kəsrdə isə sürət məxrəci. Deməli, kəsrin sürəti olacaq bölünən, məxrəci isə olacaq bölən. Burada bizim doğru cavabımız C variantıdır. Kəsrin sürəti, xətti bölmə kimi yazıldıqda, kəsrin sürəti bölünən olur, məxrəci isə bölən olur. Doğru cavabımız C variantıdır. Sonrakı sualımız ikinci. Məsələnin sözlərində deyir ki, Aytən ev tapşırığını 1 saat 20 dəqiqəyə yerinə yetirir. O, riyaziyyatla 30 dəqiqə məşğul olmuşdur. Hansı şəkil onun riyaziyyatdan ev tapşırığını yerinə yetirməsinə uyğundur? Gəlin, tapaq görək, riyaziyyatdan əgər burada siz çevrələrdə görürsünüz, hissələr şəklində verilibsə, gəlin, baxaq görək, bizim çevrəmiz isə 8 hissəyə bölünüb. Gəlin, baxaq, görə çevrə 1 hissəyə bölündükdə o hissəyə nə qədər düşür? Aha, bunu hesablamaq üçün ikincisi. Aytən ev tapışığını 1 saat 20 dəqiqəyə hesablayıbsa, 1 saatımız 60 dəqiqə olduğu üçün onda 1 saat 20 dəqiqəmiz olacaq. Olacaq 80 dəqiqə. Deməli, Aytən ev tapşırığını 80 dəqiqəyə həll edib. Bu, riyaziyyatla da 30 dəqiqə məşğul olubsa, o zaman bunu tapmaq üçün, kəsir şəkildə tapmaq üçün, hissəni tapmaq üçün yuxarıda nəyi soruşursa, hansı şəkildə onun riyaziyyatın ev tapşırığının hissəsini soruşursa, yuxarıda o zaman həmən hissəni tapırıq.
Aha, özür istəyirəm. Əgər yuxarıda bizdən soruşulan hansı fənni soruşulursa, yəni onun dəqiqəsi yazılıbsa, onu yazırıq. Aşağıda isə ümumi çalışmaları həll etdiyi vaxtı yazırıq. 80-də 30. İndi isə gəlir ixtisar eləməkdə. Bunu ixtisar etdikdə, yəni ixtisar etdikdə ikisini də 10-a bilərik, yaxud da sıfırları buradan silə bilərik. O zaman qalacaq 8-də 3. Deməli, Aytən riyaziyyatdan ev tapışırının yerinə yetirilməsinin 8-də 3, yəni 8-də 3 ev tapışırının yerinə yetirilməsi vaxtı ümumi vaxtın 8-də 3 hissəsində bərabərdir. Bizdə burada uyğun olan şəkil isə bu şəkildir, bu qaydada verib çevrəni 8 hissəyə bölüb. Və bunun 3 hissəsini rəngləyib. 8-də 3 hissə. Sonrakı sualımız bizim klasterlə bağlıdır. Mən bu klasteri keçən dəfə də izah eləmişdim. Biraz, yəni, adına görə qısa qarşıq gəlsə də sadə sualdır. Bizdə burada A üstə gələk 86-11-i verib və A-nın yerinə 4 qiymət qoyub və hər qiymətə görə də çərçivə qoyub. Bu çərçivələrin içərisində biz yerinə qoyub hesablamalıyıq. Gəlin, birincini yoxlayaq. Verib birincidə A bərabərdir, 86-da 7 olduqda. Ümumi misal olaraq da verib A üstə gələk 86-da 17. Yerinə qoysaq 86-da 11. Aha, bunu yerinə qoyub hesabladıqda olacaq 86-da 7, üstə gələk 86-da 11. Bilirik ki, məxrəci eyni olan kəsirləri toplamaq üçün 5-ci sinifdə ancaq bunlar verilib. Yuxarıları olduq, məxrəci olduğu kimi yazıb yuxarıları toplamaq lazımdır. 11 üstündən 7 gəldikdə isə 18. Deməli, 86-da 7, A bərabər 86-da 7 yazılan yerə biz bunun qiymətini yazacaq. Sonraki misalımız 86-da 3, 86-da 11, bərabər olacaq 86-da 14. İkinci yerə də yazacaq 86-da 14. Əgər 9-cu sinif şagirdisinizsə və bu misalı yazarsınızsa, siz bunu ixtisar eləməlisiniz. Gəlin bunu ixtisar eləyək. Bunu da, hamısını ixtisar eləməlisiniz. Hələ ki, 5-ci sinif olduğu üçün mən bu ixtisarı vermirəm. Çünki ola bilər, bizim 5-ci sinifdən izləyən şagirdlərimiz də ola bilər. Onun görə ixtisarı vermirəm. Müddət keçdikcə, yəni ixtisar bölməsinə çatdıqca da bunun ixtisarını verəcəm. Əgər 9-cu sinifdə imtahan verirsinizsə, bilin ki, bunu tam cavabı ixtisar edib, yəni aşağıda verilən çizgilərin üzərində ixtisar edib, sonra klasterin içərisində yerləşdirməlisiniz. Sonrakı 86-da 17, üstə gəlsin 86-da 11, o da bərabər. 86-da 28 olacaq. Sonrakı kəsimiz isə 86-31-ə bərabərdir. 86-31 üstə gəlsin 86-da 11. O da bərabər olacaq 86-da 42-yə. Bu rəqəmləri, yəni uyğun olaraq klasteri yerləşdirəcəksiniz. Sonrakı sualımız bizim gəlinlə bağlıdır. Burada uyğun ədədləri yazın verir. Burada verib 4-də 1 sutka, sonra bunun neçə saat, sonra isə neçə dəqiqə olduğunu yazar. Əgər tam bir bal almaq istəyirsinizsə, hamısını aydın şəkildə yazmalısınız. 1 sutkamız nəyə bərabərdir? 1 sutkamız bərabərdir 24 saata. Onda bəs 4-də 1 sutkamız nəyə bərabər olacaq? Yəni, bu sutka göstərən ədədi 24-ü vuracaq 1-ə, böləcəyik 4-ə. Bunu mən şeylə izah edirəm, 5-ci sinif şagirdləri üçün izah edirəm. İndi zaman keçdikcə də yəni, istədiyiniz qaydada yaza bilərsiniz. 24-ü 1-ə vurduqda, 24 4-ə böldükdə isə olacaq 6. Deməli, bizim 4-də 1 sutkamız bərabərdir 6 saata. Sonra bizə deyir ki, saatı dəqiqəyə çevirmək lazımdır. 1 saatımız neçə dəqiqədir? Yəqin ki, videonu izləyərək deyən şagirdlərimiz var. 1 saatımız 60 dəqiqədirsə, onda 6 saatımız olacaq. 6 vurulsun 60, o da olacaq 360 dəqiqə. O da olacaq 360 dəqiqə. Deməli, ümumi cavab nə alındı? Bu nöqtələrin yerinə yerləşdirəcəksiniz. 6 saat burada yerləşdirəcəksiniz 360 dəqiqə. Bu qədər. Yəni, tam aydın şəkildə yazmaq lazımdır bir bal almaq üçün. Sonrakı sualımız nədir? Deyir ki, dəvə 40 il yaşayır, həyatının 5-də 1 hissəsi böyüyür. Dəvə neçə il böyüyür? Bunu tapmaq üçün 40 il yaşayır və 5-də 1-ini böyüyürsə, neçə il böyüdüyünü soruşur bizdən. 40-ın 5-də 1 hissəsini tapmaq lazımdır. Bunu da tapmaq üçün 40-ı sürətə vurub, 5-də 1 hissədir. 5-də 1.
40-ın 5-də 1-ini tapmaq lazımdır. 40-ı sürətə vurub məxrəci bölmək lazımdır. 40-ı 1-ə vurduqda 40 və 5-ə böldükdə isə 8. Deməli, dəvə ömrünün 8 ilini yaşayır. 6-cı sualımız bu qaydadır. Deyir ki, Vüqar 3 günə 32 səhifə oxudu və diaqramda 3 hissə verilib. Diaqrama görə Vüqarın 3-cü günə neçə səhifə oxuduğunu hesablayın. 1-ci gün verilib 4-də 1 kitab. Bunu tapmaq üçün. 1-ci gün yazacaqsınız, yenə tam aydın olsun deyə. 1-ci gün. 32 səhifəli kitabın 4-də 1-ini oxuyubsa, onda 32-nin 4-də 1-ini tapmaq üçün nə edirik? 32-ni vururuq sürətə və böllük məxrəcə. 32-ni 1-ə vurduqda 32, 4-də böldükdə isə olacaq 8. Deməli, 8 səhifəsini oxuyub 1-ci gün. 2-ci gün nə qədər oxuduğunu tapaq. 2-ci gün isə kitabın 8-də 1-ini hesablayıb. Necə tapacaq? 32-ni vuracaq 8-ə, 32-ni vuracaq sürətə 1-ə, böləcəyik 8-ə, olacaq 4. Deməli, 2-ci gündə 4 səhifə oxuyur. 1-ci gün 8, 2-ci gün 4 səhifə oxuyursa və 3 günə də bitiribsə, 32 səhifəni. 3-cü gün nə qədər oxuduğunu tapmaq üçün biz bu 2 gündə oxuduğunu toplayacaq. 12 və ümumi 32 səhifəli kitabdan çıxacaq. 32 çıxasın, 12, deməli 20. Deməli, bizim Vüqar 3-cü gün 20 səhifə, kitabın 20 səhifəsini oxuyur. Sonrakı sualımız necədir? Burada kəsir şəklindədir. Verilib ki, A bərabərdir x minus 1 və B bərabərdir x üstə gəlir 15-də 11 ifadələri üçün cədvəl doldurmaq lazımdır. Və cədvəldə də qiymətlər verilib, sonra siz toplayın. Buradakini təkrar olaraq verib, onca da biz sadəcə x bərabərdir 1 qiymətində, x bərabərdir 2 qiymətində və x bərabərdir 3 qiymətində A-nı, B-ni hesablayacaq. Birinci A nədir? X minus 1. X-in yerinə 1 qoyuruq. 1 çıxılsın, 1 verəcək 1. 1 çıxılsın, 1 verəcək 0. Sonra B-miz nədir? X üstə gələnsin 15-də 11. Yerinə 1 üstə gələ 15-də 11. Tam ədədlə kəsir toplamaq üçün ilə yan-yanaşı düzməyiniz yetərlidir. 15-də 11. Sonraki, yenə X minus 1 olduqda 2 minus 1 bərabər olacaq 1. O birisi yenə 2 qoyduqda olacaq 2 tam 15-də 11. A-nın yerinə 3 qoyduqda 3 minus 1 bərabər olacaq 2, B-nin yerinə də isə olacaq 3 tam 15-də 11. 4-cü qiymətimizdə x bərabərdir 2 verdiyi üçün 4-cü də x bərabərdir 2 olacaq. 8-ci sualımız bu qaydadadır. Deyir ki, 60-ın bu şəkildə görünən hissəsi və ya 90-ın bu şəkildə görünən hissəsi nəyə bərabərdir? Birincidə bilirsiniz ki, bizim çevrəmiz 5 hissədən ibarətdir. Deməli, birinci tapacaq 60-ın 5-dən bir hissəsini və ikinci tapacaq 90-ın yenə 5-dən bir hissəsini. Tapmaq üçün nə edirik? Sürətə vuruq, məxrəcə bölürük. 60 vurulsun 1, bölülsün 5. 60-ı 1-ə vurduqda 60, 5-ə böldükdə isə düşəcək 12. Özünüz bölsəniz görərsəniz. Burada isə 90-ı vuruq 1-ə, bölürük 5-ə. 90-ı 1-ə vurduqda 90, 5-ə böldükdə isə olacaq 14. Deməli, 60-ın 5-dən bir hissəsi 12-yə, o birisi 90-ın 5-dən 1 hissəsi bərabər olduğu üçün burada hansının böyük olduğunu soruşur. Burada 12, kiçikdir 14. Deməli, 90-ın 5-də 1 hissəsi böyükdür ikinci şəkilimiz. Sonrakı sual bu qaydada da n bölünsün 8 kəsrinin, yaxud da belə desək, 8-də n kəsrinin düzgün olması üçün n-ni ala biləcəyi qiymətləri tapın. Bilirsiniz ki, düzgün kəsrlərdə sürət kiçik olur, yəni məxrəcə nisbətən kiçik olur, düzgün olmayan kəsrlərdə isə sürət məxrəcə nisbətən böyük olur. Yəni, burada sürət kiçik olur, sonra məxrəc kiçik olur. Deməli, düzgün olması üçün n kiçik 8 olmalıdır və burada verilən qiymətlərə görə bizdə sadəcə 4-cü olan 1 4 və 6 qiymətləri ödənilir düzgün kəsir olması üçün. Sonrakı sualımız uyğunluqla bağlıdır. Bunları da hesablamaq lazımdır. Mən sualı sizə göstərim. Deyir ki, uyğunluğu müəyyən edin. 35-in 5-də 2 hissəsi, 36-ın 9-da 4-ü və 32-nin 8-də 5-i qiymətlərdə də verilib. Mən başlayayım sizə izah edim. Birinci qiymət hamısını dənə-dənə hesablayıb, sonra yerinə qoysaq daha qəşəng. Birinci də verir 35-in 5-də 2 hissəsi. Deməli, 2-yə vuracaq, 5-ə böləcək. 35-i 2-yə vurduqda 70 və 70-i də 5-ə böldükdə isə düşəcək 12. Deməli, bu 12-yə bərabərdir.
İkinci soruşur. 36-nın 9-da 4 hissəsi. 36-nı vuracaq 4-də böləcəyik 9-a. Elə siz qiyməti hesablasanız alınacaq 16. Üçüncüdə isə soruşur 32-nin 8-də 5 hissəsi. 5-ə vuracaq 8-də böləcəyik. 8-də 5 dediyi üçün. Bunu da böldükdə isə alınacaq 20. 20, 16, 12 qiymətləri soruşur. Birində deyir A variantində. 18-dən böyükdür. 18-dən böyük olan hansıdır? Budur. Sonra deyir B 14-də bərabərdir. Bizdə B 14-də bərabər olan yoxdur. 14. Verir birində C 15-dən kiçikdir. 15-də kiçik olan hansıdır? Bu 12 olandır. Birinci tənliyimiz. Sonra verir D 20-yə bərabərdir. Burada deyir. Yəni, bir misalı 2 variant uyğun ola bilər. Hətta 3-ü də uyğun olduğu görülür. Və Y 16 olduğu soruşulursa, burada da olacaq Y variantı. Bu qədər. Bu videonun birinci hissəsində çalışacağım, iki hissədə paylaşım. İkinci hissədə isə B variantındakı sualları izah edəcəm və sonraki dərsimizin tapşırıqlarını sizə verəcəm.